Uşaqlar, bugünkü dərsimiz 2-ci Rus-Qacar müharibəsidir. 1826 və 28-ci illəri əhatə edir. Başlayaq, Qacarların mövqeyinə baxaq. Gürcistan müqaviləsinin ağır şərtləri ilə barışmırdılar və bu Rusiyası hesab edib yeni bir yol axtarırdılar və müqavilənin separat haqqından istifadə edərək sərhəd məsələsini yenidən baxmağa çalışırdılar. Abbas Mirzənin ordusunu yenidən qurmağa başlamışdı buna görə və Qacarlara sığınmış Azərbaycan xanlarının köməyi ilə arxalanaraq yeni müharibəyə ciddi hazırlıq gedirdi. Rusların mövqeyi isə Çar hökuməti Napolyon Fransız üzərində qələbədən sonra Avropadakı mövqeyin möhkəmlənməsi və beynəlxalq hüququn artması səbəbilə heç bir güzəştə getmək istəmirdi. Regionda genişlənmə siyasətini davam etdirirdi. Beynəlxalq amilə baxaq, yəni İngiltərənin roluna baxaq. İngiltərə 1814-cü Qacarlarla Tehran müqaviləsi bağlayaraq Rusiya əleyhinə ittifaq qurdu. 1814-cü Tehran müqaviləsinin əsas şərtləri bunlar idi. İngiltərə Qacarlara hərbi yardım və maliyyə yardım etmək öhdəsinə götürmüşdü. Qacarlar İngiltərənin Hindistan sahillərinin təhlükəsizliyini təmin edəcəyini bildirmişdi. İngiltərə silah və hərbi gəmilər ayırmaq vədlərini təsdiqləmişdi. İngiltərə Gürcistan müqavilə şərtlərinin yenidən baxmasına Qacarlara kömək edəcəklərinə söz vermişdilər. Buna da əlavə olaraq 1816-cı ildə bu hazırlığın bir hissəsi olaraq Qacar ordusunda hərbi parad keçirilmişdi. İndi Aleksey Yermelovun Qacar sarayına səfər və danışıqlarına baxaq. 1817-ci ildə Çar 1. Aleksandr general Yermelovu Bakıda Qacar sarayına nümayəndə heyət göndərdi. Heyətin vəzifəsi nə idi? Gürcistan müqavilə şərtlərinin yenidən baxılması, Cənubi Qafqazın xüsusilə də Şimali Azərbaycan torpaqlarının bir hissəsini Qacarlara qaytarmaq. Nümayəndə heyətində Rusiya ilə Qacar arasında möhkəm dostluq və tərəfdarlıq haqqında müqavilə bağlama sənədi vermişdi. Lakin İngilis səfirlərinin iştirak etdiyi bu danışıqda şahın diplomatları Gürcistan müqaviləsinə görə torpaqların tam qaytarılmasını tələb etdilər. Qacarların müharibəyə hazırlaşacağını başa düşən Yermolov danışıqları dayandıraraq İranı tərk etmişdi. 19-cu əsrin 20-ci illərində İngiltərənin hazırlıq tədbirləri nəticəsində bunda əsas səbəb odur ki, Qacar dövləti Rusiyaya qarşı müharibəyə sövq etmək məqsədi daşıyırdı. Qacar şahına pul və hərbi yardım daha da artırdı. Qacarların sərhəd qalları möhkəmləndirildi. Tehran və Təbrizdə metal tökmə zavodları inşa olundu. Hətta buna əlavə olaraq da 1823-cü ildə Qacar dövlətinin Osmanlı əməkdaşlığı haqqında müqaviləsi bağlamasına da nail olundu və Qacarların Cənubi Qafqazda kəşfiyyat işləri təşkil etməsinə kömək olundu. Qacarların kəşfiyyat məqsədləri bunlar idi. Müharibənin başlaması ilə bölgədə tərəflərini gücləndirmək və yerli əhalini Rusiyaya qarşı üsyana qaldırmaq idi. Rusiyanın müdaxilənin çəkilməsi yeni təşəbbüsü var burada, yəni onun haqqında bir məlumat verək. Qacarlardan fərqli olaraq Rusiya müharibə başlamaq istəmirdi. Bunun səbəbi isə Şimali Qafqazda dağlıq xalqların Rusiyaya qarşı müharibə aparması, paytaxtda baş verən dekabrlər üsyanı ilə məşğul olması idi və bunu hələ aradan qaldıra bilməməsi idi. Bu vəziyyətdən istifadə edən Qacarlar müharibə başlanğıcını sürətlənməyə başladılar. Bu şəraitdə Rusiya hökuməti müharibəyə girməkdən çəkinərək 1826-cı ildə Qacar sarayına yeni nümayəndə heyəti göndərdi. Bu dəfə Rusiya Qarabağın və Lənkəran xanlığının bir hissəsini güzəştə etməyə hazır olduğunu bildirdi, lakin Rusiyanın bu cəhdi ilə uğursuz oldu və müharibənin başlamağına baxaq. 1826-cı il iyulun 19-da Abbas Mirzənin başçılığı Qacar qoşunları Azərbaycanın şimalında 2 istiqamətdə hücuma başladı və bununla da Rus-Qacar müharibəsinin ikinci mərhələsi başlamış oldu. Qacar ordusunun əsas hücum hədəfi Qarabağ və Gəncə seçilmişdi və buna olaraq da Abbas Mirzənin ilkin hərbi planlarının məqsədləri Qarabağ daxil olub Şuşa, daha sonra Gəncə və Tiflisi tutmaq idi. Rusların Cənubi Qafqazdan çıxarıb Teret çayından şimala qovmaq idi. Yəni köhnə Səfəv ərazisini bərpa etmək istəyirdi. Bu müharibədə Abbas Mirzə ordusunun təmsil olunanlar keçmiş yerli xanların bəziləri var idi. Məsələn, Gəncəli Cavad xanın oğlu Uğurlu xan, keçmiş Bakı xanı Hüseyn Qulu xan və keçmiş Şamaxı hakimi Mustafa xan idi. Müharibənin başlanğıcında Qacar ordusunun uğurları müharibənin ilk mərhələlərində Abbas Mirzə müəyyən taktik uğurlar əldə etdi. Qacarların hücumu zamanı yerli əhali keçmiş xanlara kömək məqsədi ilə Rusiyaya üsyan qaldırdı. Ümumi xarakteri daşıyan bu üsyanlarda əhalinin bütün təbəqələri iştirak edirdi və Rusiyanın işğal etdiyi bütün torpaqlara, hətta Gürcistana ilhaq edilmiş Borçalısı da əhatə edildi. Gəncədə Rusiyaya qarşı baş verən üsyan, yəni 1804 nəticədə Gəncə şəhəri və bəzi ərazilər azad edildi. Sonra Uğurlu xan Şəmşədli azad etdi. 1826-cı ildə Azərbaycan xanlarının yaxınlaşan iştirakı ilə Lənkəran, Şəki və Şamaxı torpaqları azad edilərək burada xan hakimiyyətləri bərpa olundu. Yəni qısaca olaraq Şamaxı xanı Mustafa xan Şirvanı azad etdi, Səlim xan oğlu Hüseyn xan Şəkini azad etdi, Lənkəran xanı Mirəslan xan isə Lənkəranı azad etdi. İrəvan xanı Həsən xan isə Pənbək və Şorayeli azad etdi. Bu istiqamətdəki əməliyyatlara baxaq. Bu zaman Abbas Mirzə Bakı hakimi Hüseyn Qulu xana əlavə qüvvələr göndərdi və ona 2 vəzifə tapşırmışdı. Bakı limanını ələ keçirmək, Rus ordusunun təchizatını pozmaq və mərkəzdən təcrid etmək. Lakin Rus komandanlığı Hüseyn Qulu xanın Bakı bütün hücum hədəfləri dəf edərək bu istəyinə nail olmasına icazə vermədi. Rusiyanın Bakı limanı əhəmiyyət göstərməsinin və onun əsasən oranı qoruma səbəbləri bunlar idi ki, Bakı limanı Rus ordusunun Həşərxanla daimi əlaqə saxlama imkanı verməsi və ordunun ərzaq və sursatı təmin etmək üçün həlledici rol oynaması idi. Şuşa mühasirəsinin uğursuzluğuna baxaq. Abbas Mirzə əsas qüvvələri Şuşada 48 gün mühasirə aldı. Bu müddət ərzində qalada Rus qarnizonu strateji tədbirlər aldı və Rus komandanının pərəşanda halda olan qoşunları Tiflisdə cəmləşdirdi və bura yeni qüvvələr göndərdi. Beləliklə Abbas Mirzə nə Şuşa, nə də Bakı qalanını tuta bildi. İkinci Rus-Qacar müharibəsinin taleyinin həll olunması 1826-cı ilin sentyabrında
Gəncəyə gedən yol üstündə yerləşən Şəmkir döyüşündə Rus qoşunları Şah qoşunu üzərində qələbə qazandı. Az sonra Gəncə döyüşündə APS-imizdə qoşunlar əsas səsi xəyanət nəticəsində məğlub edildi və Gəncə döyüşünün əhəmiyyəti isə bu idi. Cənubi Qafqazda baş verən hərbi əməliyyatlar içərisində ən böyüyü idi və 2-ci Rus-Qacar müharibəsinin hərbi döyüşü olmuşdu. Qazanan Qafqazdakı nüfuzuna ağır zərbə vurmuş və müharibənin taleyini, yəni müqəddəratını həll edərək onun sonrakı gedişinə böyük təsir göstərmişdi. Gəncə döyüşündəki məğlubiyyətdən sonra Abbas Mirzə Şuşa mühasirəsindən əl çəkib Araz çayının sağ sahilinə keçdi və Lənkəran Mirəsəlxanı istiqamət olmaqla digər xanlar Azərbaycanın şimalını tərk etdilər. Komandanlıq dəyişikliyinə baxır Rus ordusunda. 2-ci Rus-Qacar müharibəsi zamanı Yermolovun uğurlarına baxmayaraq o Qafqazdakı Rus qoşunun komandanı vəzifəsindən uzaqlaşdıraraq yerinə İvan Paskevits təyin olundu. İvan Paskevits Tiflisdə cəmləşən Rus qoşunları ilə birlikdə Tiflisə hədəfləyən Qazar qoşunu hücumunu dayandırdı və Alban mənşəli general Mədətovun başçılığı Gəncə üzərinə yenidən yürüşə başladı. Və 1827-ci ildə hərbi əməliyyatlarında Naxçıvan və İrəvan işğal olundu. Yəni 1820 yazında hərbi əməliyyatı Rus komandanının əsas məqsədi İrəvan və Naxçıvanı işğal etmək idi. Lakin Paskevits komandanı altında Rus qoşunları müasir aldıqları İrəvan qarşısını tuta bilmədilər. Yəni bu onların 3-cü buranın mühasirəsi idi və bunu tuta bilmədilər. 1827-ci il ayında Rus qoşunları Naxçıvanı döyüşsüz tutdu. 1827-ci il iyunda Cavanbulaq döyüşündə Rus qoşunları qələbə qazandı və bu məğlubiyyət Abbasabad qalasının taleyini həll etdi. Bir ay sonra Ruslar Abbasabadı işğal etdilər və 1827-ci il sentyabrın 20-sində Sərdarabad döyüşündə Ruslar qələbə qazandı. Cavanbulaq, Sərdarabad qələbələri İrəvan xalqlarının taleyini həll etdi. Rus qoşunu sentyabrda Sərdarabad qalasını, oktyabrında isə İrəvan qalasını ələ keçirtdi. Qəhrəmanlıq nümunəsinə baxsaq, yəni qeyd olaraq Cavad xan, Sadıq xan və Həsən xan bunlar Ruslara qarşı cəngavər kimi döyüşdülər və hətta Rusların daxilinə tabe olmalarını rədd etdilər və qəhrəmanca həlak oldular. Rusların İrəvan qalası mühasirəsinə baxın 1804-cü il 1-ci mühasirə uğursuzluqla nəticələndi, 1808 2-ci mühasirə uğursuzluqla nəticələndi və 1827 3-cü mühasirə isə uğurla nəticələnmişdi. İrəvan işğalından dərhal sonra Azərbaycan cənubuna hücum edən Ruslar 1827-ci ilin oktyabrın ilk günlərində Makı Xoymərändi və oktyabrın sonlarında isə Təbrizi işğal etdilər. Təbrizin işğalından sonra Rus qoşunları üçün Qacar dövlətinin daxilinə yol açıldı. Təbrizi əldə etmək üçün Rus zabitlərinin başçılıq etdiyi müvəqqəti hökumət yarandı. Bu da biz deyirdik ki, həm Quba həm də şəkildə oxşarlıq təşkil edəcək. Sülh danışıqları və yeni işğallara baxaq. Qazar şahı Rus qoşunları ölkəyə daxilinə eləməsini qorxduğu üçün sülh danışıqlarına başladı. Rusiyanın böyük miqdarda təzminat tələb etməsi danışıqları uzatdı. Bundan istifadə edən general Paskevits təzyiqi artıraraq 1828-ci ilin yanvarın 28-də Urmiyanı və 1828-ci ilin fevralın 8-də Ərdəbili işğal etdi. İndi sülh danışıqlarına baxaq Türkmənistan müqaviləsinə ağır vəziyyətə düşən Qacarlar İngiltərə vasitəsilə Rusiya ilə danışıqlara başladı. Osmanlı dövləti müharibə təhlükəsində olduğu üçün Ruslar Qacarlara sülh təklifi bağlamağı qəbul etdi və sürətləndirdi bu prosesi. Bakıxanov bu danışıqlarda tərcüməçi kimi iştirak etmişdi və danışıqlar zamanı Rus hökuməti Azərbaycan cənub torpaqlarında Rusiyaya verilməsini tələb edirdi. 1828-ci fevralın 10-da Təbriz yaxınlığında Türkmənistan kəndində Qacarlar 16 maddə əvvəl sülh müqaviləsi bağlandı və beləliklə 2-ci Rus-Qacar müharibəsi başa çatdı. Azərbaycan işğalı 2-ci mərhələsində başa çatmış oldu. Müqaviləni imzalamışdı Qacar tərəfdən Abbas Mirzə, Rusiya tərəfindən isə Paskevits imzalamışdı bu müqaviləni. İndi Türkmənistan müqaviləsinin şərtlərinə baxaq. Qacar dövləti Cənubi Qafqazda Şimali Azərbaycana aid olan iddialarından bir dəfəlik əl çəkdi. Azərbaycan Cənubi Qacar dövlətinin tərkibində qaldı. İrəvan Naxçıvan xalqı Rusiyaya ilhaq edildi. Qacarlar Xəzər dənizinin Rusiyaya daxil dənizə olduğunu qəbul etdilər. Xəzər dənizində donanma saxlamaq haqqı Rusiyaya verildi. Şahın və ya onun vəliəhdinin İrandan Cənubi Qafqaza hərəkət icazə verildi. Yəni 15-ci maddədə Qacarlar 20 milyon rubl təzminat ödəməli və bu məbləğin çox hissəsini ödənənə qədər Cənubi Qafqaz Azərbaycanın işğal altında Rusların işğal altında qalmalı idi. Və Rus-Qacar dövlətinin istədiyi şəhərdə diplomatik nümayəndələr, səfirliklər və ticari konsul açma hüquqları da qarşılıqlı ticari əlaqədə görüşən hüququ da verilmişdi. İndi burada 6-cı bənddə verilən, yəni 15-ci maddədə verilən isə nədən ibarət idi? Şahın və onun vəliəhdinin, yəni icazəsi ilə İrandan Cənubi Azərbaycana əhalinin, yəni əsasən də biz görəcəyik ki, burada erməni əhalisinin Azərbaycana köçürülməsinə icazə verildi və verilən 20 milyon rubl da onların burada məskunlaşıb düzgün həyat qurmaqları üçün sərf olundu. Gürcüstan-Türkmənistan müqavilələrinin şərtlərinə baxaq, oxşarlıqlarına baxaq. Haqsız, ədalətsiz müqavilədir və başqa dövlət torpaqlarını bölüşdürürdü. Qacarlar dövləti ticarətdə Rus tütacılarına imtiyazlar verilirdi. Xəzər dənizi yalnız Rusiya hərbi donanma sahəli hüququ verilirdi. Rusiya diplomatik nümayəndə atma hüququ təsdiqlənirdi. Fərqli cəhətləri isə yəni yalnız Türkmənistan mənsub olan bunlar idi. Türkmənistan müqaviləsində Naxçıvan və İrəvan xanlıqları Rusiyaya verilirdi. Türkmənistan müqaviləsi ilə Qacarlar Rusiyaya təzminat ödəməli idi və yalnız Türkmənistan müqaviləsi ilə əhalinin Cənubi Qafqaza köçməsinə icazə verilirdi. Türkmənistanın törətdiyi faciələrə baxsaqsa, Azərbaycan torpaqlarının xalqlarının ikiyə bölünməsi idi. Dövlətin əllərinə ciddi zərbə idi və Şimali Rusiyanın, Cənubi isə Qacarların hakimiyyəti altına düşürdü Azərbaycanın və Şimali Cənubi Azərbaycan torpaqları arasında tarixən mövzu olan mədəni iqtisadi əlaqələr kəsilirdi və Azərbaycan ərazisinə, yəni Şimali Azərbaycan ərazisinə çoxlu erməni ailəsi köçürülürdü. 1828-ci ilin martın 21-də Naxçıvan və İrəvan xanlıqları ləğv edərək onların yerində erməni vilayəti adlı qondarma bir bölgə yaradıldı. İndi 2-ci Rus-Qacar müharibəsinə baş vermiş döyüşlərə baxaq. Şəmkir döyüşü
1826 Ruslar qalib gəlir. Gəncə döyüşü Qazalar məğlub olur. Azərbaycan şimalını tərk edirlər də 1826. Zavanbulaq 1827 Ruslar qalib gələrək Abbasabad'ı işğal etdilər. Sərdarabad döyüşü 1827 Ruslar qalib gələrək Sərdarabadı işğal etdilər. Osmanlılar tərəfindən Qafqazın şanı təsdiqlənməsi 2-ci Rus-Qazar müharibəsini başlatan kimi Rusiya Osmanlı yeni müharibəyə başladı və 1828-29-cu illər Rusiya Osmanlı müharibəsi baş verdi. Bu müharibə Ədirnə sülhünün imzalaması ilə başa çatdı və müqavilənin şərtləri bunlar idi. Osmanlı dövləti ərazisindən 90 minə yaxın erməni ailəsi Azərbaycanın şimal torpaqlarına köçürüldü. Axalsıq Paşalığın bir səsi Rusiyaya ilhaq edildi və Osmanlı dövləti Rusiyanın Cənubi Qafqazdakı bütün işğallarını rəsmi olaraq tanıdı və təsdiq etdi. İndi biz baxaq burada sağ tərəfdə ərazilərə bu Gülüstan müqaviləsi ilə bölünmə xəritəsidir. Yəni burada baxırıq İrəvan və Naxçıvan, Şimal Azərbaycana aid olan İrəvan və Naxçıvan Qacarların əlində qalmışdı. Daha sonra növbəti xəritəyə keçək. Bu xəritədə isə artıq Türkmənistan müqaviləsindən sonra Azərbaycan torpaqlarının şimalının Rusiyaya, cənubunun isə Qacar dövlətinin əlində qaldığı dəqiq görülür. Ümidvaram dərs sizin üçün maraqlı olar və sizin üçün faydalı olar. Oldu, uğur arzulayıram sizə.